Zaman-zaman sosial şəbəkələrdə və mətbuatda yol hərəkəti qaydalarının kobud şəkildə pozulması ilə bağlı görüntülər paylaşılır. Qeyd edəliyik ki, ötən gün ərzində, yəni aprelin 9-da Yusuf Səfarov küçəsinin təxminən dayandığımız bu nöqtəsindən etibarən 20 yaşlı Rauf Cabarbəyli idarə etdiyi nəqliyyat vasitəsini arxa-arxıya sürərək həm təhlükəli manevlər edib, eyni zamanda polisin saxlə əmrinə tabe olmayıb. Yol boyu təhlükəli manevlər etməklə, müxtəlif qayda pozuntuları həyata keçirən sürücü daha sonra ara yollarla məhz dayandığımız bu nöqtəyə, yəni İzzəddin Həsənoğlu küçəsindən keçə bilib, daha sonra isə burada da növbəti qayda pozuntusunu həyata keçirib, belə ki, o qoşa xəttin tələbini pozub, yəni qoşa xətti tapdalayaraq məhəllə arası yola keçid etmək istəyib. Bu zaman isə yanında dayandığımız Opel markalı avtomobilə və digər bir neçə avtomobillərə çürplər axdı yana bilib. Məsələn, bağlı Rauf Cabbarbəylinin yaşadığı ünvanı gəlməmişik, məsələnin detalları barədə ailəsindən məlumat almağa cəhd etsək də, cəhdlərimiz uğursuz oldu. Sosial mediadakı ailə məlumatlarına görə, sürücü Rauf Cabbarbəyli avtomobili narkotik vasitənin təsiri altında idarə edib. Bildirilir ki, o, valideynlərinin razılığı ilə ruhi əsəb xəstəxanasına yerləşdirilib. Qonşular isə Raufu sakit, mərhuman şəxs kimi tanıdıqlarını deyirlər. Çox mədəni, əxlaqlı, tərbiyəli bir ailədirlər. Uşaq yüksək, yüksək e, balla inüstə daxil olubdu. E, amma bilmirik ki, bu e, bunu niyə belə olub. Həmin vaxtı çəkidən keçə bilərdi, həyatlı uşaq ola bilərdi. İndi ola bilər əsəpləşər, mi, nəsə bir o deyə bilmərəm, amma o narkotik, narkotikdir, nə bilmən, başqa bir şey. Yəni elə bir uşaq ailə kimi tanımırıq. Uşağın özündə də stress var. Hal-hazırda deyənlərə görə uşağın özü şok vəziyyətindədir, qorxudur. 20 yaşlı Rauf Cabbarbəyli 2020-ci ildə yüksək balla Azərbaycan Dövlət Neft və Sənaye Universitetinə qəbul olub. Tədris müəssisəsinin sözçüsü Raufun təhsil həyatının uğurlu olduğunu və baş verənlərdən təəssüfləndiklərini bildirib. Cabbarbəyli Rauf Fədov oğlu 2020-ci ildə universitetə qəbul olub, 572.8 balla qəbul olub. Orta səviyyədə təhsil alan tələbədir da mətnlə bağlı və insamla bağlıdır, hər hansı problemləri olmayıb. Universitetdən kənarda baş verən hər hansı hadisə ilə bağlı Azərbaycan Dövlət Neft Universiteti, hansının ki, təqribən 18 minə yaxın tələbəsi var, nə kimi ölçü götürə bilər ki? Təəssüf ilə bildirilir ki, tələbəmizlə bağlı belə bir insident baş vermişdir. Bəs görəsən həm məlum hadisə zamanı, həm də analoji hallarda zərər görən sürücülər nə etməlidir? Qəza baş verən zaman sürücülərin vəzifəsidir ki, mütləq qaydada Dövlət Yol Polisinə, sığorta agentinə xəbər versinlər. Biz indi bilmirik ki, o psixi xəstə olub, onun sürücülük vəsiqəsi olub-olmayıb, niyə görə hansı səbəbdən yola çıxıb və s. Bunlar istintaq qrupu tərəfindən araşdırılmalı və cəmiyyətə məlumat verilməlidir. Dəyən ziyanı əlbəttə ki, sığorta ödəyir, əgər həmin sürücü sarhoş olmayıbsa. Məsələ ilə bağlı Baş Dövlət Yol Polisi İdarəsindən bildirildi ki, 20 yaşlı sürücü saxlanılaraq barəsində qanuna uyğun tədbirlər görülüb. Paytaxtın müxtəlif küçə və prospektlərində avtomobili arx arxa-arxa idarə edərək yolda digər sürücülər üçün təhlükəli vəziyyət yaradan və sonda yol nəqliyyat hadisəsi törədən 20 yaşlı sürücü Rauf Cabbarbəyli polis əməkdaşları tərəfindən təhlükəsizlik tədbirləri görülməklə saxlanılması təmin edilmişdir. Faktla bağlı araşdırma aparılır. Qaydalar varsa onları pozan sürücülərin də olması təəccüb doğurmur. Lakin bu kimi hallar həm ictimai təhlükəsizliyə, həm də hərəkət iştirakçılarının həyatına ciddi təhlükədir. Sükan arxasında yerləşən şəxslər də qaydalara riayət etməyə borcududlar.